Balıklar burcu için 2024 yılın astroloji prognozları. Değerli balıklar, prognozlardan önce size əjdaha ilə haqqında kısaca məlumat vermək istəyirəm. Bir qayda olaraq əjdaha ili insanlarda daxili azadlıq, xoş əhval, yaradıcılığa hədsiz həvəs, dünyanı dərk etmək, məsuliyyət hisslərinin yüksəldilməsi kimi amillər təlqin edir. O, illər üzrə tərtib olunmuş zodiakda yeganə heyvandır ki, heç kim görmüyor. Əgər it, at, qaban, xoruz, keçi, pişik, ilan vs. ətrafımızda kifayət qədərdirsə, haqqında bəhs etdiyimiz heyvanı bu vaxta qədər necə deyərlər, gördüm deyən olmayıb. Biz onun haqqında yalnız nağıllarda və əfsanələrdə oxumuş, məlumatlanmışıq. Hətta onun rəsmi də müxtəlif dövrlərin rəssamlıq məktəblərinin məhsuludur. Hesab edilir ki, əjdaha xəyallarda gəzsə də, reallığa yaxın olmasa da, həmişə insanların həndəvərində durur, onların ideyalarını gerçəkləşdirməyə çalışır. Ümumiyyətlə isə bu heyvan nəinki şərqdə, həmçinin qərbdə də xəzinələrin, sirlərin, bütün gizli işlərin himayəçisi, fövqəladə güc sahibi, həmçinin amansızlığın qatı düşməni kimi qəbul olunur. Onlar mağaralarda tək yaşadığından insanlarda da tənhalığa meyli gücləndirirlər. Bu baxımdan hissləri duymaq, Tanrıya yaxın olmaq, məkirli fikirləri oxumaq və öyrənmək, dünyanı dərk etmək əlverişli olsa da, qarşılıqlı münasibətlərdə, xüsusən də tərəfdaşlıq və müttəfiqlik zəminində passivlik yaradır. İnsanların bir-birinə inamsızlığı da məhz deyilən ərəfəyə, yəni əjdaha illərinə düşür. Buna baxmayaraq, o cəsarətli adamlara gözəl şərait yaradır, onları qəhrəmanlaşdırır, gələcəyini parlaq edir, dostu düşməndən ayırmaqda yardımcı olur. İndi isə keçək konkret prognozlara. Bu adamlar üçün əjdahanın gəlişi böyük əhəmiyyət kəsb edəcək. Ən azı ona görə ki, bu adamlar əvvəllər öz iradələrinə tabe ola bilmədikləri halda, indi müdaxilə etdikləri bütün prosesləri ürəkləri istəyən səmtə yönəldə biləcəklər. Yəni, müdaxilə deyəndə daxil olduqları mənasında işlədirik bu sözü. Ötən, yəni 2023-cü ildən yarımçıq qalan maliyyə bank əməliyyatlarını və sənədləşdirmə işlərini yanvar ayında başa çatdıran balıqlar fevral və mart aylarında öz məqsədlərini gerçəkləşdirə biləcəklər. Təxminən bu elə balıqlar bürcünün idarə etdiyi, hakim olduğu dövrə düşür. Bu da təxminən fevralın 19-undan martın 20-sinə qədər olan zaman kəsimini əhatə edir. Onlar ictimai həyatda liderliyə can atsalar da, ilin birinci yarısında bu cəhdləri baş tutmayacaq. Buna əsas səbəb müttəfiqləri ilə sövdələşmələrin tez-tez pozulması olacaq. Bu çox vaxt balıqların özündən yox, qarşı tərəfdən irəli gələcək. Həyat ahənginin ara-sıra dəyişməsi bu zodiakda bəzi sıxıntılar da yarada bilər. İyunun sonundan başlayaraq iş prinsipində əsaslı dönüşə nail olan balıqlar ağla gəlməz dərəcədə irəliləyişlər əldə edəcəklər, hətta şöhrət zirvəsinə qalxmaq ehtimalları da böyükdür. Yeni tanışlar, təzə iş yerləri, uzaq səfərlər, çoxsaylı xeyir işlər onlara könül rahatlığı gətirəcək. Varlanmaq istəyi də məhz göstərilən müddətdə reallaşacaq, yəni iyundan o tərəfə, daha doğrusu, daha dəqiq desək, ilin ikinci yarısında. Ötən iki illə müqayisədə balıqlar sevgi münasibətlərinə barmaq arası baxmayacaqlar. Xüsusən də may, avqust və oktyabr aylarında onlar bu ilham mənbəyinin ciddiliyinə şübhə etməyəcəklər. Qızıl payız məhəbbət məsələlərində yaranmış anlaşılmazlıqları aradan qaldırmaq üçün çox düşərli vaxtdır. Yəni, əgər evliliyə namizəd olan varsa, ümumiyyətlə xeyir iş görmək istəyən varsa, məhz o qızıl payıza təyin eləsə, qızıl payıza salsa daha yaxşı olar. Balıqlar üçün ilin başlıca vəzifəsi hadisələri obyektiv qiymətləndirmək, münaqişəli situasiyalardan uzaqlaşmaq, yaşca kiçik olanlara bel bağlamamaq,
taktiki gedişlərdə ehtiyatlı olmaq, tərəf müqabillərinə sədaqətli olmaqdan ibarətdir. Yalnız bu yolla onlar növbəti ilə, yəni 2025-ci ilə alınaçıq gedəcəklər. Bir şey də deyim ki, siz artıq neçə idi YouTube kanalımız yaranandan xarakterin izlənilməsi üzrə birinci yerdəsiz. Artıq 600 minə yaxınlaşır. Sizin balıqlar bürcünü tanıyaq videonuz. Kim baxmayıbsa baxa bilər. Elə bu videonun altında o barədə məlumat yazmışıq. Ən çox baxan sizsiz. Deməli, siz öz xarakterinizi, öz şəxsiyyətinizi analiz etmək və taktiki gedişlərdə bundan yararlanmaq üçün daha fəal hərəkət edən zodiak işarəsisiniz. Və bunlar sizə hər halda getdiyiniz yolda, hədəflərə çatmaqda yaxından kömək edə bilər. Məndən də bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ eləməyi, 2024-cü əcdaha ili haqqında digər videolarımıza baxmağı da unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.